Türkiyəli müğənni Yusuf Güney meşə yanğınlarının baş verdiyi ərazidə mübahisə yaradıb. Xəbər zamanı Hürriyyətə istinadən xəbər verir ki, insident Antalyanın Manavqat bölgəsinə aid Çardaq məhəlləsində baş verib. Belə ki, o Balamut adlı ərazinin yaxınlığında yanğını söndürməyə çalışan işçilərlə mübahisə edib. İddialara görə, Güney yanğını söndürən şəxslərin onun istədiyi yerə müdaxilə etmədiklərini deyərək, məmurların üzərinə tərəf getməyə başlayıb və yanındakı tapança ilə havaya bir neçə dəfə atəş açıb. Məlumata əsasən, müğənni bölgədə olan polislər tərəfindən saxlanılıb və bölməyə aparılıb. Hazırda onun dindirilməsi davam edir.